xatirələr bəzən insanları həyatlarının ən yadda qalan, ən sevinc dolu anlarına aparır. Belə anları xatırlayarkən, ilk olaraq yaşanan xoş hisslər, ətrafda olan sadiq dostlar yada düşür. İllər boyunca yanınızda olaraq, sizə sevinc bəxş edib, xoşbəxt anlar yaşatmaqdan, sizin etimadınızı doğrultmaqdan qürur hissi duyuruq. Siz də hər zaman bizi seçdiniz. Təşəkkür edirik. Final yağları illərdir sizinlə.